Əhməd, sən bizi eşidirsən? Bəli, bəli, mən sizi eşidirəm. Sabahın xeyir studiya, sabahın xeyir Azərbaycan. Artıq oyanmaq vaxtıdır, hər kəs oyansın, çünki Kinoman artıq efirdədir. Bu həftədə mən sizə Fira və Sima ən son filmləri təqdim edəcəm. Ümumiyyətlə, bu həftə hansı yenilikləri izləyə biləcək film dünyasında? Çünki bilir ki, film dünyası hal-hazırda çox böyük bir inkişafdadır. Hazırsınız? Hazırıq. Hazırıq və maraqlıdır. Görüm, orada qorxulu filmlər var, yoxsa yox. Varsa Simanı aparacam qorxutmağa. Birlikdə izləyək. Sabahınız xeyir kinomanlar, ən maraqlı və ən əyləncəli filmlərin yeganə məkanı olan Kinomana xoş gəldiniz. Bu həftədə Park Cinema IMAX-da hansı filmləri izləyəcəyik? Maraqlıdır, elə isə gözünüz bizdə olsun. İlk filmimiz isə savaş və hərbi janrdadır. Mario Van Peebles adlı rejissor bizə Kreiser filmini təqdim edir. Oradakı qəhrəmanlar yaşam və ölüm arasında mücadilə edir və həqiqətən də çox maraqlı bir filmdir. Sizə də maraqlıdır. Elə isə mütləq şəkildə nə edirsiniz, gedirsiniz Park Cinema IMAX-a və Kreiser izləyirsiniz. ...1945-ci ilin yaz ayları. İkinci Dünya Müharibəsinin bitməsinə sayılı həftələr qalıb. ABŞ Kreiseri hərbi adaya atom bombası çatdırmalıdır. Lakin geri dönərkən Kreiser Yaponların hədəfinə tuş gəlib batır. Kapitan McVeigh'in sos siqnalını isə heç kəs eşidmir. Qızmar günəş, acaq bulalar və susuzluq əsl cəhənnəmi xatırladır. Hazırsınız? Növbəti film Tim Burton-dan gəlir. Alisa Möcüzələr Diyarındakı filmindən sonra böyük uğur qazanan Burton ikinci bir şedevrə imza atır. Belə ki, bu dəfə Miss Pellegrin'in Qəribə Uşaqlarının Evi adlı filmini bizə təqdim etdi. Fantastik bir janrda filmdir. Ümumiyyətlə, fantastikanı, möcüzəni, qəribəlikləri sevənlər ekrana bir az daha yaxın əyləşin. Çünki biz sizə IMAX-da, Park Cinema-da, məsələn, Miss Pellegrin'in Qəribə Uşaqlarının Evi filmini təqdim edəcəyik. Filmin baş qəhrəmanı Jacob adlı adi uşaqdır. Uşaqlığında babası hər gecə ona qəribə uşaqlarla dolu bir ev haqqında nağıl danışırdı. O evdə əlində alov tuta bilən qızcığaz, ayaqları yerə dəymədən gəzə bilən yeni yetmə, öz aralarında susaraq danışa bilən əkizlər, gözə görünməyən gənclər vardı. Bir gün babası vəfat edir və bir müddət sonra Jacoba naməlum məktub gəlir. Elə bu andan etibarən Jacobın həyatına sirli güclər, zamanı dayandırmaq və geri qaytarmaq imkanı və əsl sevgi gəlir. Ey, kinomanlar, mən sizə bu həftə Park Cinema IMAX-da yayımlanacaq filmləri göstərdim. Ümumiyyətlə, ən eksentrik, ən rəngli və ən əyləncəli filmləri izləmək istəyirsinizsə, gözünüz daimi oyan Azərbaycanda, kinomanda olsun.